Mən Leytenant Xəlilzadə Asuman Mehmanoğlu Azərbaycan Respublikasına qarşı erməni təcavüzü başladığı gündən ordu sıralarına könüllü olaraq yazılmışam və komandanlıq tərəfindən təyin olunduğu hərbi hissədə, en sayılı hərbi hissədə erməni təcavüzkarlarına qarşı mübarizə aparmışam və bugün də qalib ordunun bir məsulu kimi qürurla Azərbaycanın işğal altından azad olunmuş torpaqlarından bu videonu çəkirəm. Bu videonu çəkməkdən məqsədim ondan ibarətdir ki, mən ehtiyata buraxıldıqdan sonra ailə üzvlərimə qarşı böyük haqsızlıqlara məruz qalmışıq və belə ki, 4 ilə yaxın mübarizə aparsam da bəzi rüşvətxor məmurların öz imkanlarından sui-istifadə edərək ailəmizə qarşı törətdiyi hadisələrin qarşısını ala bilmədiyimə görə bugün ordu sıralarından Ali Baş Komandana səslənmək istəyirəm. Və Ali Baş Komandandan ailəmizin qarşı olan haqsızlıqların qarşısının alınması üçün kömək istəyirəm. Belə ki, bir sıra məmurlar Əhmədov Mehman Cəlaloğlu və onun kimi 9 nömrəli Natural Kontrolun rəisi Sadıqov Rəşadat Zülfüqaroğlu və onlara havadarlıq edən bir sıra məmurlar ailəmin 30 ildən artıq yaşadığı atam Xəlilov Mehman Əlioğlunun Sabunçu rayonu 2-ci sahə ərazisində 30 ildən artıq yaşadığı mənzil ailəmizin əlindən alınmışdır. Bu qarlı, çoğunlu, həddindən artıq Bakıdan da məlumatımız var, yağışın yağdığı günlərdə ailəm demək olar ki, evsiz olaraq həyətdə məskunlaşır. Birlik taxtadan, dikibdən tikilmiş bir evdə, evdə demək olmaz, bir qutuda demək olar ki, məskunlaşırlar. Və bu barədə müxtəlif qurumlara müraciətlər eləsək də, məhkəmələr qarşısında vəsadətlər qaldırsaq da, heç kim bizim haqqımızı bərpa eləməyə belə ağlının üzündən belə keçirməyib. Bu günə kimi ailəmiz köməksiz vəziyyətdə yaşayır. Və mən də bugün ağır şəraitdə, cəbhə bölgəsində xidmətimi davam elətdirirəm. Mənim də fikrim ailəmin yanındadır. Və buradan bir daha Azərbaycan məmurlarına, eyni zamanda da başda Ali Komandana səslənmək istəyirəm ki, bizim ailəmizə yaxından köməklik göstərilsin. Ailəmizin tapdalanan hüquqları bərpa edilsin. Bir daha ünvanı təkrar edirəm ki, Bakı şəhəri Sabunçu rayonu 2-ci sahə ərazisində məskunlaşmışıq. Atam 30 ildən artıqdır ailəsi ilə birlikdə orada məskunlaşıb. Mən özüm orada böyümüşəm və oradan ordu sıralarına qatılmışam, xidmət eləmişəm, ehtiyata buraxılmışam və indi yenidən Azərbaycan Respublikasının çətin vəziyyətində, vətənin ağır günlərində, döyüşün ağır günlərində müharibəyə könüllü olaraq qatılmışam. Buna baxmayaraq, müxtəlif qurumlara, Azərbaycanın bütün dövlət qurumlarına müraciət etməyimə baxmayaraq, bizim tapdalanan hüquqlarımız bərpa edilməyib. Demək olar ki, məmurlar çox səhlənkər yanaşıblar və yalnız müxtəlif məmur dayanışması göstərərək, nə bilim, rüşvətə və s. qurşanan məmurların müxtəlif təzyiqləri nəticəsində ailəmiz bu qış günündə qalıb küçədə, demək olar ki, bayırda qalıb. Heç kimin istəmədiyi bir şəraitdə yaşayır. Mən özüm də bu dəqiqə ağır şəraitdə fəxrlə, qürurla öz xidmətimi davam elətdirirəm və niyyətim ondan ibarətdir ki, səsim Ali Baş Komandana çatsın və ailəmizə kömək edilsin, bu haqsızlıq aradan qaldırılsın.